ki mi Azərbaycanda 60 min əlilliyi olan uşaqlardan 18 min məktəbə qədər yaşdadır. Və məhz bu problemlə əlaqəli biz bugün burada yığışmışıq. Və mən bilirəm ki, əminəm ki, hər birimiz üçün bu problem ağrılı problemdir. Ona görə də biz bugün çalışaq, bütün çətinlikləri müzakirə eləyək, nailiyyətləri müzakirə eləyək və bir, bəlkə bir yeni nəticələrə gəlib çıxa bilərik. Onu sizə demək istəyirəm ki, Portage erkən müdaxilə sistemidir və bu proqramı əslində 2010-cu ildə Azərbaycana müşrik təşkilatın rəhbəri Valide Abbasova gətirmişdi və onu Azərbaycanda 2010-cu ildən tətbiq etməyə başlamışdı. Lakin görəndə ki, doğrudan da çox vacib bir məsələdir, çox vacib bir məsələləri həll edən proqramdır. Valide xanımla mən elə qərara gəldik ki, bir təşkilat yaradaq ki, bu proqram bütün Azərbaycanda tətbiq olunsun. Çox mühüm bir vəzifədir və biz o vəzifəni öz üzərimizə götürmüşük. Fürsətdən istifadə edərək mən World Vision təşkilatına öz minnətdarlığımı bildirmək istəyirəm ki, Əlilliyə Erkən Yardım Portage şəbəkəsinin ilk addımlarından onlar bizə dəstək oldular və məhz onların maliyyə dəstəyi ilə biz Bərdə rayonu, Lənkəran rayonu, Sumqayıt şəhəri və Azərbaycanın bir neçə rayonunda Qaradağ, Xəzər, Nərimanov, Nizami, Yasamal rayonlarında həmin o proqramla xidmət göstərə bilirik. Portage proqramının əsas məqsədi, yəni bizim təşkilatın əsas məqsədi odur ki, yaxın gələcəkdə Portage proqramından bəhrələnən və hansısa bir nailiyyətlər əldə edən uşaqlarımız, Şərəfət xan, buyurun, uşaqlarımız xüsusi rehabilitasiya və yaxud gün ərzi mərkəzlərinə yönəldilsin, istiqamətləndirilsin və daha da sonra uşaq bağçaları və məktəbə hazırlaşdırılsın. Biz həmin bu uşaqları cəmiyyətə adaptasiya və cəmiyyətə inteqrasiya etmək üçün hazırlaşdırırıq. Biz onlara şərait yaradırıq. 6 ay ərzində, deməli bu bizim layihəmiz, böyük bir layihədir World Vision təşkilatı tərəfindən həyata keçirilən, əlilliyi olan insanların həyatında müsbət dəyişikliklər layihəsi çərçivəsində Azərbaycanda Portage proqramının tətbiqi bir şahə, bir istiqamət kimi 6 ay ərzində həyata keçirilir və bu zaman ərzində 60 nəfər uşaq, əslində 60-dan çoxdur, amma nəzərdə tutulmuşdu ki, 60 uşaq xidmət alsın. Bu proqramı həyata keçirmək üçün bizim bir komanda yaranıb, 30 nəfərdən ibarət. Onlardan 3 nəfər layihə rəhbəri, koordinator və asistent və 27 nəfər Portage işçisidir ki, həmin bu xidmətləri uşaqlara göstərirlər. Bu 27 nəfərdən 15 nəfəri Bakı şəhəri, 2 nəfər Sumqayıt, 5 nəfər Lənkəran və 5 nəfər Bərdə şəhərində fəaliyyətdədirlər. Portage proqramının mahiyyəti ondan ibarətdir ki, məhz deməli, mobil servis göstərmək, uşaqlara, əlilliyi olan uşaqlara mobil servis göstərmək, yəni evlərinə səfərlərdən ibarətdir. Bu proqramın mahiyyəti bundan ibarətdir. Və əlbəttə ki, öncədən valideynlə gün və saat razılaşdırılır. Portage işçisi həftədə bir dəfə səfər edir uşağın evinə.
Və ən böyük mahiyyəti ondan ibarətdir ki, deməli, məhz valideynlər və ailə üzvləri bu işə cəlb olunur. Yəni, uşaqlar xidmət alır portaj işçisi tərəfindən və bu portaj sistemi ilə xidmətlər alır. Amma valideynlər və ailə üzvləri özləri də cəlb olunurlar və bunu ilə əlaqədar uşaqla valideyn arasında ünsiyyətli yaxşılaşır. Valideynlərin, ailə üzvlərinin sosial səriştələri də artır və bu çox böyük bir önəmli məqamdır. Portaj işçisi nə edir? Deməli, həftədə bir dəfə bu ailəyə səfər edir. İlk öncə bu valideynləri, ailə üzvlərini proqramın mahiyyətini yəni onlara çatdırır. Erkən müdaxilə etməyin vacibliyini valideynlərə çatdırır. Yəni ki, erkən yaşdan uşaqla məşğul olmağın vacibliyini valideynlərə və ailə üzvlərinə çatdırır. Ondan sonra uşaq inkişafı cədvəli belə bir sənəd var portaj sistemində və bu sənəd üzrə uşağın inkişafın səviyyəsi, yəni əqli və fiziki inkişafın səviyyəsi qiymətləndirilir. Ondan sonra addım bu addım, deməli, uzun müddətli məqsədlər qoyulur və o uzun müddətli məqsədlərə nail olmaq üçün addım bu addım, deməli, qısa müddətli məqsədlər qoyulur. Ondan sonra bu, deməli, portaj işçisi öz, deməli, özü nümayiş edir nə cür çalışmalar tətbiq olunmalıdır və nə cür çalışmalar vasitəsilə uşaq inkişaf etdirilməlidir və valideynlər baxıb öyrənirlər və sonradan bir həftə ərzində bu uşaqlarla valideynlər özləri məşğul olur. Sadəcə o həftədə bir dəfə səfər etdikdə portaj işçisi nəzarət edir ki, həmin o çalışmalar düzgün tətbiq olunsun, düzgün yəni məsləhətlər verir valideynlərə. Əlbəttə ki, sırf sosiallaşma ilə bağlı bu uşağın səriştələri, uşağın həyat bacarıqları yəni inkişaf etdirilir. Amma ona baxmayaraq bizim işçilər indi təsdiq eləyə bilərlər ki, çox zaman valideynlərə də həm psixoloji dəstək, həm sosial dəstək, həm hətta elə olur ki, valideynlərin, məsələn, sosial problemlərin həllində də iştirak edirlər. O sənədləşməni tərtib etməkdə, sənədləri təqdim, harasa hansısa bir quruma təqdim etməkdə də onlara yardımcı olurlar. Metodologiyanı mən ötəri dedim sizə, yəni uşaq inkişaf cədvəli beynəlxalq standartlara uyğun olaraq tərtib olunmuşdu və bu bir sənəddir, bir cədvəldir ki, həmin o cədvəl üzrə uşağın inkişafının qiymətləndirilməsi aparılır və 6 istiqamətdə o qiymətləndirmə aparılır. Deməli, körpənin stimulyasiyası, sosial bacarıqlar, özünə xidmət bacarıqları, qavrama bacarıqları, motorika və nitq. Və bu istiqamətlərdə uşağın bacarıqları qiymətləndirilir və sonradan məqsədlər qoyulur və işə başlanılır. Deməli, portaj işçisi həmin o cədvəldən ilkin mərhələdə iki bölməni seçə bilər. Yəni, o ilk iki bölmə üzrə bacarıqlar aşılanandan sonra, inkişaf etdiriləndən sonra keçir obursu bölmələrə. Uzun müddətli məqsədlər inkişaf səviyyəsini artırmağa yönəldir və uşağın inkişaf cədvəlinin mövcud bölmələrində olan istiqamətlərə görə peşəkar kartlardan ibarətdir. 700 ədəd o kartlar var ki,
həmin kartlarda yazılıb hansı addımlar atılmalıdır və növbə ilə. Bu zaman ərzində Portage proqramının icrası ilə bağlı hansı işlər görülüb? O haqda mən sizə məlumatı çatdırmaq istəyirəm. Deməli, layihə üzrə nəzərdə tutulmuşdur ki, dövlət qurumlarının nümayəndələri ilə görüşlər keçirilməlidir və Portage şəbəkəsi və Latviya Portage Asosiasiyasının rəhbərliyi birgə bir sıra dövlət qurumları ilə mühüm görüşlər keçirmişdik. Azərbaycan Respublikası Milli Məclisinin Sosial Siyasət Komitəsi Hadı müəllim və o komitənin üzvləri ilə yaxşı bir belə mühitdə görüş keçirildi və bütün problemlər, yəni üzrə olan və ola bilən problemlər müzakirə olundu. Təhsil Nazirliyində İnsulaşma və Uşaqların Müdafiəsi İdarəsinin rəisi Məlahət xanım və onun işçiləri ilə görüş oldu. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsində Aynur Safiyeva, Səhiyyə Nazirliyinin Bakı Şəhər Baş İdarəsinin rəhbəri o vaxtı Leyla Seydbəyeva ilə görüş oldu. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Elnur müəllimlə, o təəssüflər olsun ki, bu insanlar hansısa bir səbəbə görə bugün iştirak edə bilmirlər, amma onlarla görüşlər keçirilmişdir və eyni zamanda UNICEF-in rəhbərliyi Markla, bizim ən böyük dostlarımızdan biri olan Mark Herbert-la da həmin o görüşlər keçirib və Portage Erkən Müdaxilə Proqramının Azərbaycanda tədbirinin, Azərbaycan Respublikasının dövlət uşaq məsələlərindən uşaqların ailələrə verilməsi, deinsulaşma və alternativ qayğı və eyni zamanda inklüziv təhsil haqqında dövlət proqramlarının icrasına birbaşa təsiri, Portage Erkən Müdaxilə Proqramının gerçəkləşməsi üçün şəraitin yaradılmasının vacibliyi, World Vision təşkilatı tərəfindən verilən dəstəyin əhəmiyyəti və gələcəkdə dövlət tərəfindən maliyyəşdirmə ehtimalı müzakirə edilmişdir. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyində İctimai Səhiyyə İslahatlar Mərkəzində Portage Erkən Müdaxilə Proqramı və Portage Şəbəkəsi haqqında təqdimat edilmişdir. Həmin təqdimatda əlilliyi olan şəxslərin həyatında müsbət dəyişikliklər layihəsi çərçivəsində World Vision təşkilatı ilə əməkdaşlıq haqqında da məlumat verilmişdir. Layihədə iştirak edən işçi heyəti və beneficiantlar müəyyən edilmişdir. Uşaqlar və işçilərin siyahısı, ev səfərlərin cədvəli tərtib olunmuşdur və məlumat bazası yaradılmışdır. İştirak edən, layihədə iştirak edən işçi heyəti və layihənin işçi heyətinin layihənin məqsəd və icra planı ilə tanış edilməsi üçün təlimlər keçirilmişdir. Əlbəttə ki, bu sənədlərin çoxaldılması, çap olunması və tərtib olunması, adaptasiya, yəni bu tərcümə olunmuş sənədlərdirsə əgər, onları adaptasiya etmək, bunlar hamısı bizim üzərimizə düşmüşdür və bu layihə çərçivəsində onları biz həyata keçirmişdik, bu vəzifələri. Portage şəbəkəsinin işçiləri Bakı şəhəri, Qaradağ rayonunun Sahil, Ümid, Sangaçal və Lokbatan qəsəbələrində yaşayan uşaqları həm evlərində mobil servis o uşaqlara göstərilir, həm də Müşfiq Qaradağın Əlil Uşaqlara Yardım İctimai Birliyinin nəzdində tam təchiz olunmuş mərkəzdə Portage sistemi ilə xidmətlər göstərilir. Bərdə şəhərində Təhsil Nazirliyinin təklifi ilə Bərdə şəhəri inklüziv komponentli tam orta ümumi təhsil məktəbinin nəzdində yaradılmış, tam təchiz olunmuş, lakin o biz başlayana qədər, o günə qədər fəaliyyət göstərməyən reabilitasiya mərkəzinin fəaliyyətə başlamışdı və həmin mərkəzə öz evlərində Portage şəbəkəsinin işçiləri tərəfindən mobil xidmət alan uşaqlar və onların valideynləri cəlb olunmuşdur. Onu da sizə demək istəyirəm ki,
Əgər biz Bərdə şəhərində 10 nəfər uşağı əhatə etməyə nəzərdə tutmuşduq, hal-hazırda o 10 nəfər evlərində xidmət alır və mərkəzə də cəlb olunur. Amma ondan başqa həmin mərkəzə Seymur müəllim buradadır və həmin o komandanın işçiləri də buradadır. Təsdiq eləyə bilərlər ki, 10 nəfərdən də çox, yəni əlavə uşaqlar mərkəzə cəlb olunurlar. Porto şəbəkəsinin işçiləri Bakı şəhəri Xəzər rayonu Şüvəlan qəsəbəsində yaşayan uşaqlara həm evlərində mobil servis, həm də xüsusi internat məktəbinin nəzdində Təhsil Nazirliyi tərəfindən yaradılmış və tam təşhis olunmuş mərkəzdə Portiş sistemi ilə xidmətlər göstərirlər. Yeganə xanım həmin o mərkəzin rəhbəri buradadır və onun komandası da buradadır. Onlara da söz veriləcək. Təhsil Nazirliyinin Milli Transformasiya Planına əsasən Lənkəran şəhəri əlil uşaqlar üçün internat məktəbinin nəzdində reabilitasiya mərkəzinin yaradılması nəzərdə tutulmuşdu və bununla əlaqədar bəzi avadanlıqlar ora göndərilmişdi. Təhsil Nazirliyinin təklifi ilə Porto şəbəkəsinin mütəxəssisləri məktəbin 3 otağını avadanlıqla təchizatlandırmış, yeni yaradılmış mərkəzdə fəaliyyətə başlamış, öz evlərində mobil xidmət alan uşaqlar və onların valideynlərini həmin mərkəzə cəlb etmişdilər. Sumqayıt şəhərində World Vision təşkilatı tərəfindən yaradılmış qaçqın və məcburi köçkün uşaqlar üçün mərkəz Porto şəbəkəsinin səyləri nəticəsində bərpa olunandan sonra əlil uşaqlar üçün reabilitasiya mərkəzinə çevrilmişdi və hal-hazırda həmin mərkəzdə əlilliyi olan uşaqlar və onların valideynləri Porto sistemi ilə xidmət alırlar. Layihədən kənar görülən işlər Porto şəbəkəsi erkən müdaxilə xidmətlər üçün Porto iş proqramını daxil olmaqla beynəlxalq standartları hazırlamış və Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim etmişdi. Və uğurlu nəticələr əldə etmək üçün Porto şəbəkəsi fərdi ianələr hesabına Latviya Porto iş Assosiasiyasının mütəxəssislərini dəvət etmiş və hər iki şəhərdə, həm Lənkəran, həm Bərdədə 3 günlük təlimlər təşkil etmişdi. Və nəticədə bu deməli 30 nəfər mütəxəssis həmin təlimləri keçmiş, amma hər şəhərdə 5 nəfər seçilmişdi və o fəaliyyət göstərirlər o həmin işçilər, mütəxəssislər. Hansı bizim planlarımız var. Yəni bir balaca ona da toxunmaq istəyirəm. Sumqayıt şəhərində əlil uşaqlar üçün internat məktəbinin nəzdində Təhsil Nazirliyinin Milli Transformasiya Planına əsasən reabilitasiya mərkəzinin yaradılması nəzərdə tutulmuşdu. Lakin bu günə qədər heç bir iş görülməmişdi. Biz də nəzərdə tutmuşuq ki, donorlara müraciət edək və həmin məktəbin, yəni əlil Sumqayıt şəhərində əlil uşaqlar üçün internat məktəbinin nəzdində 200 kvadrat metrə sahəsi olan köhnə bir tikintini əsaslı təmir edək və orada bir mərkəz yaradaq. Hansı nəticələr əldə olunub? 60 uşaq ailəsində həftəlik səfər etməklə Porto işçisi tərəfindən xidmətlər alır və bu nəticədə onların valideynlərin səriştəsi artıb, uşaqlarla valideyn arasında ünsiyyət yaxşılaşıb, biz onu nailiyyət kimi qəbul edirik. Bu uşaqların həyat bacarıqları artıb, biz bu 60 uşağı inklüziv təhsilə hazırlaşdırırıq. Yəni, ailədə xidmət alıb, hansısa bir mərkəzə yönəldirik onları və ondan sonra uşaq bağçasına və nəhayət məktəbə. Deməli, bu uşaqlar əlbəttə ki, artıq cəmiyyətə çıxmağa hazırlaşırlar. Onların həyat bacarıqları artır və onlar özləri də artıq cəmiyyətdən qorxmurlar. Özləri cəmiyyətə qatılmaq istəyirlər. Onların valideynləri də artıq uşaqların nailiyyətlərini gördükdə
çekinmirlər ki, bu uşaqları cəmiyyətə çıxartsınlar və bu da bizim nailiyyətimiz kimi qəbul olunur. Və evlərində xidmət alan iki uşaq yay düşərgəsində, siz onların şəkillərini görürsünüz bu Portage proqramı üzrə 6 ay ərzində. Hətta deyə bilərəm ki, 6 aydan da çox bunlar xidmət alıblar. Ona görə ki, 6 ay layihə başlayıb, amma biz həmin o xidmətləri fevral ayından başlamışıq deyə 6 aydan çox olur. Bax, bu uşaqlar yay düşərgəsində, inteqrativ yay düşərgəsində iştirak etmişdilər və çox yaxşı da özlərini orada göstərmişdilər. 6 uşaq mərkəzə yönəlib, müxtəlif mərkəzlərə yönəlib. 2 uşaq bağçasına, mən onu 2 uşaq bağçaya yönəlib, amma mən onu qırmızı ilə niyə qeyd etmişəm? Ona görə ki, həmin uşaqları biz yönəltmişik, hazırlamışıq. Hətta Müşfiq Təşkilatı, Müstəqil Həyat Təşkilatı ilə birgə layihə çərçivəsində həmin o bağçada pantuslar da tikmişdilər. Sadəcə uşaqları qəbul etməmişdilər ki, dövlət proqramı yoxdur, sərəncamı yoxdur və biz bu ilə əlaqəli bugün Bakı İcra Hakimiyyətinin nümayəndələri Eldar müəllim gəlməli idi, onun çıxışı var idi, ola bilər işi var, amma Gülarə xanım da buradadır, yəqin ki, onun da deyiləsi bir sözü olacaq. Həmin o uşaqları qəbul etməmişdilər bağçaya, amma bunlar tam hazırdılar bağçaya getməyə və 6 uşaq məktəbə gedib. Bu da bizim bəlkə də ən böyük nailiyyətlərimizdən biridir. Hansı çətinliklərlə biz rastlaşdıq bu layihə çərçivəsində? Səhiyyə Nazirliyinə dəfələrlə biz müraciət etmişik ki, şəhər poliklinikalarında, Bakı şəhər poliklinikalarında, uşaq poliklinikalarında bizə bir yer ayrılsın, heç olmasa bir otaq ayrılsın ki, oranı biz avadanlıqla təchiz eləyik və Portage proqramı üzrə orada həm logoped, psixoloq, defektoloq fəaliyyət göstərə bilər və bugünə qədər hələ müsbət cavab ala bilməmişik. Əksinə, bizə cavab verirlər ki, məqsədə uyğun hesab edilmir. Hərçənd ki, poliklinikaların baş həkimləri özləri təklif edirlər ki, həmin o otaq yaranmalıdır və o ehtiyac var, yəni uşaqların, ailələrin ehtiyacı var ki, həmin uşaqlarla mütəxəssislər işləsinlər. Bu bir çətinlik və yenə də bu uşaq bağçası ilə bağlı bizim çətinliyimiz o idi. Dövlət tərəfindən gözlənilən və görülməsi vacib olan fəaliyyətlər. Biz öz öhdəmizə belə bir məsuliyyət götürdük və dövlətə elə bil o yükü götürməyə təklif edirik. Dövlət tərəfindən sosial sifariş verilməlidir. Portage erkən müdaxilə proqramı dövlət tərəfindən maliyyələşməlidir. Ona görə ki, donor, Allah razı olsun bütün donorlardan pilot kimi maliyyə ayıra bilər və pilot kimi bu proqram tətbiq oluna bilər. Amma daimi həmin o proqram üzrə xidmətlər göstərmək üçün dövlət tərəfindən mütləq və mütləq bu proqram maliyyələşməlidir. Portage erkən müdaxilə proqramı üzrə beynəlxalq standartlara cavab verən mütəxəssislər hazırlanmalı və sertifikatlaşmalıdırlar. Azərbaycanın bütün regionlarında Portage erkən müdaxilə mərkəzləri yaradılmalı, ayrıca və yaxud uşaq müəssisələri nəzdində və beynəlxalq standartlar üzrə xüsusi avadanlıqla təchiz edilməlidir. Portage mərkəzlərinin fəaliyyətinin monitoringi və qiymətləndirilməsi aparılmalıdır, əlbəttə ki, dövlət tərəfindən. İnklüziv təhsil haqqında qərar qəbul edilməlidir ki, onda bəlkə bizim bir sıra çətinliklərimiz aradan qaldırıla bilər. Portage proqramının tədbiqi uşaqların 50% əlilliyini azaldır və biz əlbəttə ki, təkcə əlilli olan uşaqlara və onların valideynlərinə, ailələrinə yox, eyni zamanda özümüzə də
köməklik etmiş oluruq. Nə ilə? Həmin kateqoriya insanlara qarşı cəmiyyətin münasibətini müsbət tərəfə dəyişməklə, onların hüquqlarını müdafiə edərək ayrı seçkiliyə yol verməməklə. Ona görə də mən bir daha hamınıza təşəkkürümü bildirirəm ki, öz zəhmətinizlə, öz maliyyənizlə bu proqramın tədbiqinə köməklik edirsiniz və bizim uşaqlarımızın cəmiyyətə qatılmasına şərait yaradırsınız. Təşəkkür edirəm sizə. İndi isə Mark bir iki kəlmə öz fikrini çatdırsın bizə. Hörmətli xanımlar və cənablar, sabahınız xeyir. I always tease people by starting in Azerbaijani and then I lapse back into English. Sabahınız xeyir, mən hər zaman Azərbaycanca başlayıram və çoxları təəccüblənir, amma bu çox uzun sürmür və birbaşa ingilis dilinə keçir. But it is a really great pleasure to be here with these great advocates and activists for children with disability from Mushfiq and from Dan, who have achieved so much in really quite a short time in establishing this Portage network. Əlilliyi olan uşaqların məsələn təbliğatında ən önəmli rol oynayan şəxslərlə birgə deməli həm DAN təşkilatından, həm Müşfiq təşkilatından birgə olmağımdan çox şadam. Qeyd etmək istəyirəm ki və qəbul etmək istəyirəm ki bu təşəbbüs, burada qeyd olunan təşəbbüs qısa müddət ərzində çox böyük nailiyyətlər əldə edilmişdir. Munir and I had the pleasure of attending one of the training courses in Lenkəran and another of the, which was a very good training course, and another aspect I'd like to mention is the fact that Portage has been adaptable to suiting itself to each environment in which it's been starting up. Biz birlikdə, yəni mən və cənab Herbert Lənkəranda təşkil olunan təlimlərin birində iştirak etmişdik. Bizə belə bir fürsət nəsib olmuşdur və qeyd etmək istərdim ki, Portage proqramının özü çox çevik bir proqramdır və bu proqram əslində mövcud şəraitə uyğunlaşma baxımından asan bir vasitələrdən biridir. Portage is undertaken in quite a large number of countries, and in some countries a problem that the Portage program runs into is that it can end up leading to separation of children because it's supporting children in the home. Portage programı dünyanın bir çox ülkelerinde tətbiq olunur, amma təəssüflər olsun ki bəzi ölkələrdə Portage proqramının tətbiqi uşaqların daha da təcrid olunmasına gətirib çıxardır. Çünki Portage'in əsas mahiyyəti evdə, ev şəraitində qulluqla ibarət. And I'm very pleased that in contrast here in Azerbaijan, this is clearly designed to help children and their families to get their children to a place where they can be integrated into the school system. Və mən çox şadam ki, bu ölkələrdən fərqli olaraq Azərbaycanda başqa bir yanaşma seçilmişdir və burada həmən uşaqlara və ailələrə bir məqsədlə yardım göstərilir ki, bu uşaqlar cəmiyyətə inteqrasiya edilsin və ümumi təhsil məktəblərdə və yaxud da ki, digər tədris uşaqların tam cəmiyyətdə baş verən proseslərə inteqrasiya etsinlər. So, this is a very good feature of the way that Portage is being rolled out here. And this then calls upon us all, as Gulara Hanna mentioned in her presentation, to make sure that our kindergartens and our school system does fully embrace inclusive education concepts. Bu sözsüz ki çox mühüm bir haldır və bu faktın özü də bizə bir müəyyən əlavə məsuliyyət üzərimizə qoyur və bir daha həm məktəbə qədər təhsil ocaqlarının, yəni uşaq bağçalarının, həm də məktəblərin inklüziv təhsilin mahiyyətini və ümumiyyətlə inklüziv təhsil prinsiplərinin çox qısa zamanlarda qəbul etməsini belə desək, vacibliyini qeyd edir. As I'm sure we all know, there is a draft state program on inclusive education which is awaiting approval in the cabinet of ministers, and I just want to encourage the executive committees in the case of kindergartens and the Ministry of Education to continue whatever pilot efforts have already been started until such point as the state program rolls out and then this can be mainstreamed.
Bildiyiniz kimi inklüziv təhsil haqqında dövlət proqramı layihəsi hal-hazırda Nazirlər Kabinetində baxılmaq mərhələsindədir. Yəni müzakirə mərhələsindədir. Buna baxmayaraq mən həm icra hakimiyyəti, yerli icra hakimiyyəti, o cümlədə Bakı şəhər icra hakimiyyəti və sözü ki, təhsil nazirliyini, yəni icra hakimiyyətlərə gəldikdə bu daha çox uşaq bağçalarına şamil olunur, təhsil nazirliyinə gəldikdə isə məktəblərə. Yəni bu dövlət proqramının qəbul olmamasına baxmayaraq, hələ də qəbul olmasına baxmayaraq, mən xahiş edərdim ki, bundan öncə mövcud pilot təşəbbüslər və inklüziv təhsillə bağlı olan fəaliyyətlər dayandırılmasın və tam gücü ilə fəaliyyətdə olsun. Hələ ki biz bu dövlət proqramının qəbul olunması prosesindəyik. I've been very impressed by the way the Ministry of Labour and Social Protection of the Population has taken up the new provisions in the Law of Social Services to contract NGOs to support service delivery. And I hope that this work in Portage can be taken as one of the ways of supporting children with disability in the community that is supported by the government as they start to think of issuing contracts. Mən xüsusi məmnunluğumu son zamanlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirilən tədbirlərə qeyd etmək istərdim. Çünki bilirsiniz ki, sözü gedən Nazirlik sosial xidmətlər haqqında qanun tətbiqi ilə əlaqədar müvafiq yeni sosial xidmətlərin qeyri-hökumət təşkilatları tərəfindən göstərilməsi üçün belə desək, bu qeyri-hökumət təşkilatlarının bu prosesə cəlb olması prosesini təbliğ edir və hal-hazırda müzakirə edir və mən güman edirəm ki, həmən bu Portage ilə bağlı da təşəbbüslər gələcəkdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sifarişi vasitəsilə qeyri-hökumət təşkilatları qismində fəaliyyət göstərə bilər və dövlət büdcəsində maliyyələşdirilə bilər. As I congratulate Mushfiq and Dan on their work to set up the Portage network, I should also congratulate the Ministry of Education, Ministry of Labour and Social Protection, the State Committee on Family, Women and Children Affairs for their embracing of this concept to be able to try it out in different ways in different places, and of course to World Vision for their support to make it all possible. Mən artıq öz təşəkkürümü bildirdim və təbriklərimi çatdırdım həm DAN təşkilatının rəhbərinin, həm MÜŞİM təşkilatının rəhbərinin ki, onlar belə bir təşəbbüslə irəli çıxmışlar və Portage Access çatışmasını yaratmışlar. Bununla yanaşı mən xüsusi təşəkkürümü həm Təhsil Nazirliyinə, həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə və Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinə çatdırmaq istərdim ki, bu qurumlar bu belə desə təşəbbüsə dəstək vermişlər və onun həyata keçirilməsində böyük rol oynamışlar və xüsusi təşəkkürümü də sözsüz ki World Vision Dünya Bağış Təşkilatına bildirmək istərdim ki onlar bu təşəbbüsü maliyyələşdirir və dəstəkləyirlər. So in UNICEF we're very pleased, we're very excited to see this progress in one of the methods of community-based work for children with disability to help their families keep their children in a home environment and not put them in an institution, to give them full support and help their children to grow to their fullest potential, physical, intellectual and just as importantly, social. Və bir daha mən UNICEF-in adından qeyd etmək istərdim ki, Portage uşaqların cəmiyyətə inteqrasiyası, əlilliyi olan uşaqların cəmiyyətə inteqrasiyası baxımından çox vacib üsullardan, tətbiq olan üsullardan biridir. Və bu Portage təşəbbüsü ilə, bu vasitələrlə uşaqların belə desək, dövlət uşaq müəssisələrinə, internat müəssisələrinə yerləşdirilməsinin qarşısına alınması, onların ailə şəraitində tərbiyə olunması, böyüməsi, onların ən vacibi isə həm intellektual, həm də sosial inkişafına təmin olunması baxımından çox vacib bir proqramdır. Təşəkkür edirəm. Təşəkkür edirəm, Mark. So now we would like to give it for today, head of the department of the division. Belə deyək, tanış üzləri görməyə və çox böyük bir işlə məşğul olursunuz. Gülarə xanımın təqdimatı çox xoşuma gəldi.
bu çox qısa müddətdə belə deyək böyük işlər görülüb və mən istəyərdim biraz danışım. Ümumiyyətlə hansı qanunvericiliyi var? Yadınıza salım sizin və sağlamlıq imkanları məhdud şəxslərin təhsili haqqında sağlamlıq imkanları məhdud şəxslərin xüsusi təhsil alma qaydaları təsdiq edilməsi barədə qərar, sağlamlıq imkanları məhdud şəxslərin şəxslər üçün məktəbə qədər xüsusi təhsil müəssisələri haqqında əsasnamənin təsdiq edilməsi barədə belə deyək Nazirlər Kabinetinin qərarı, xüsusi təhsil müəssisələri haqqında əsasnamənin təsdiq edilməsi barədə, sağlamlıq imkanları məhdud şəxslərin peşə ixtisası təhsili müəssisələrinə qəbulu qaydalarının təsdiq edilməsi haqqında Azərbaycan Respublikasının xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsilinin təşkili üzrə inkişaf proqramının 2005-2009-cu illərdə təsdiq edilməsi haqqında qərar, evdə təhsil almaq hüququ verən xəstəliklərin siyasının və evdə təşkilinin, təhsilinin təşkilinin qaydalarının təsdiq edilməsi barədə müvafiq qərar, psixoloji, tibbi, pedagoji komissiyanın əsasnaməsinin təsdiq edilməsi barədə 2002-ci ildə qərar, loqopedik xidmət haqqında əsasnamənin təsdiq edilməsi barədə, reabilitasiya mərkəzlərinin haqqında əsasnamənin təsdiq edilməsi barədə, xüsusi təhsilə cəlb olunan valideynlərin və onların digər qanuni nümayəndələrinin uşaqlarının xüsusi təhsil müəssisələrinə, sağlamlıq və reabilitasiya mərkəzlərinə və tibbi müəssisələrində aparıb gətirmək üçün müavinət həcminin müəyyən edilməsi haqqında müvafiq qərar və inteqrasiyaya təlimli təhsil müəssisələrində təhsilin təşkili qaydalarının təsdiq edilməsi haqqında qərarın qəbul olunması. Siz görürsünüz, bir xeyli qərarlar var. Yalnız bunlar hələ də belə deyək, o demək deyil ki, bir Azərbaycan dövləti olaraq biz xüsusi qayğıya ehtiyacı olan uşaqların bütün hüquqi məsələlərini həll eləmişik. Və gəlin baxaq görək, uşaqların təhsilinin təşkili ilə və ya Gülarə xanım qeyd elədi, inkişaf proqramı olmuşdu və bu inkişaf proqramının bilirsiniz vəzifələri var idi ki, sağlamlıq imkanları məhdud olan uşaqların təhsilinin hüququnun yerinə yetirilməsi öndə dururdu və bu kateqoriyalardan olan uşaqlar üçün bərabər təhsil alma şəraitinin yaradılması, inteqrativ, yəni gələcəkdə inklüziv təlimə keçidin reallaşdırılması, təhsil müəssisələrində bütün uşaqların təhsili üçün bərabər imkanların yaradılması və bütün kateqoriyalardan olan sağlamlıq imkanları məhdud uşaqların ölkə üzrə qeydiyyatının aparılması və təhsilə cəlb edilməsi vəzifələrdən biri idi. Bundan başqa, xüsusi təhsil müəssisələrinin maddi, texniki və tədris bazasının müasir standartlara uyğunlaşdırılması idi və çox gözəldir ki, Potrich-in elə bil ki, dəstəyi çatışmırdı və Potrich burada çatışmırdı bizim bu işlərimizdə. Və inkişaf proqramı çərçivəsində Heydər Əliyev fondunun da çox böyük belə deyək, dəstəyi var, işləri var. 39 məktəb, internat məktəbləri və uşaq bağçaları tam təmir olunmuşdu və bərpa edilmişdi və müasir avadanlıqla təmin olunmuşdu. Bu slayddan sonra göstərəcəm bəzi şəkilləri. Gözdən əlil uşaqlar üçün xüsusi internat məktəbinin nəzdində mətbə yaradılmışdı ki, burada da Braille əlifbası ilə dərsliklər və dərs vəsaitləri çap olunur. Kar uşaqlar üçün 3 nömrəli Respublika xüsusi internat məktəbi Kanada istehsalı olan Unitron eşitmə aparatı ilə təmin olunmuşdur.
və internat tipli təhsil müəssisələri və xüsusi məktəblər üçün İKT avadanlığı, texniki təlim vəsaitləri, əyani vəsaitlər və nəqliyyat vasitələri ilə təmin olunmuşlar. Bu Heydər Əliyev fondunun təmir edilən bir nümunəsidir və gördüyünüz kimi kitabxanadır, kitabxanada tam təchiz ediblər və sinif otağının bir nümunəsidir. Səbai rayonunda 219 sayılı evdə məktəbin fiziki cəhətdən əlilliyi olan 7-ci sinif şagirdləri distant təhsilə cəlb edilmişlər. Hər bir bu distant təhsildə təhsilini alan hər bir uşaq Apple kompüterini almışdır və ümumi şəbəkəyə çıxışla təmin edilmişdir. Şagirdlərə deməli xüsusi proqram təminatından və hazır proqram paketlərindən necə istifadə etmək öyrədilmişdir və bu proqramlar müştəri servis hissələrindən bölünür. Nə deməkdir bu? Uşaqlar istəyən vaxtı, yəni onların dərs cədvəlləri müəyyən olunur. Uşaqlar istəyən vaxt deməli müştəri serverinə daxil olub, müəllimə dərsdən öncə və dərsdən sonra da bütün öz suallarını ünvanlaya bilirlər və müəllimlə əlaqə saxlaya bilirlər. Bayaqların Mark müəllim də qeyd elədi ki, çox yaxşı olardı ki, bu başlanan proqramlar dayandırılmasın. Bəli, bunlar dayandırılmır və qulaq keçmiş layihələr çərçivəsində 17 ümumi təhsil məktəbində və 13 məktəbə qədər təhsil müəssisələrində hal-hazırda 268 nəfər sağlamlıq imkanları məhdud uşaq inklüziv təhsilə cəlb olunmuşdur. Məktəbə qədər və ibtidai təhsil pillələrində inklüziv təhsilin tədrisi üçün metodik vəsaitlər, ali məktəb tələbələri üçün nəzərdə tutulan və ən böyük bölmələrindən biri də inklüziv təhsil olan təhsilin əsasları dərsliyi nəşr edilmişdir və bundan başqa müəllimlərin təkmilləşdirilməsi institutlarında da inklüziv təhsilə giriş fənni hal-hazırda da tədris olunmaqdadır. Bəyan qeyd olundu ki, dövlət proqramı çərçivəsində baş plana əsasən transformasiyalar nəzərdə tutulub. Bəli, 7 internat məktəbi inklüziv komponentli ümumi təhsil mərkəzinə transformasiyası nəzərdə tutulmuşdur və bunların transformasiyası belə deyək, uğurlu getsin deyənə işlər görülür hal-hazırda da. Və mən istəyərdim diqqətinizi bir layihəyə də yönəldim. Hər kəs üçün icma təşəbbüsü Azərbaycan. Bu layihənin məqsədi uşaqların internat tipli uşaq müəssisələrindən ya da öz bioloji ailələrinə, əgər bioloji ailələri ola bilsin ki, yoxdur, ya bir valideyni vəfat eləyib və digər valideyn uşağı götürmək iqtidarında deyil, ya da ümumiyyətlə hər iki valideyni vəfat eləyib. Buna görə də alternativ ailələrə verilməsi müəssisədə alternativ xidmətin yaradılması idi bu layihənin məqsədi. Və indi mən qeyd eləyəcəm, hansı alternativ xidmətlər yaradılıb belə deyək, müəssisələrdə. Məsəl üçün, sağlamlıq imkanları məhdud uşaqlar üçün reabilitasiya mərkəzlərinin açılışından başqa, həm bir də Mingəçevir şəhərində uşaq və ailələrə dəstək mərkəzinin fəaliyyəti siz bilirsiniz, çox gözəldir. Bundan başqa, bizdə deməli, sağlamlıq imkanları məhdud valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün 4 nömrəli Respublika xüsusi internat məktəbi nəzdində də reabilitasiya mərkəzi açılıb və 11 nömrəli xüsusi internat məktəbi nəzdində də reabilitasiya mərkəzi haradasa bir 3 ildir fəaliyyət göstərir və adı çəkilən
Bərdə şəhər inklüziv komponentli ümum təhsil məktəbinin nəzdində rehabilitasiya mərkəzinin görüntüləridir. Və mən istəyərdim biraz inklüziv təhsil haqqında qanun layihəsindən danışım. Bilirsiniz, UNICEF və Təhsil Nazirliyi ilə birgə xüsusi təhsil sahəsində həyata keçirilən layihələrin yekun hesabatı hazırlamışdı. Hesabatda inklüziv təhsil sahəsində normativ hüquqi bazanın təkmilləşdirilməsi üçün tövsiyələr və təkliflər verilmişdir. İnklüziv təhsil haqqında qanun layihəsi işlənib hazırlanmış və baxılması üçün Milli Məclisə təqdim olunmuşdur. Hansı zəruri şərtlərdən yararlanır ki, inklüziv təhsil qanunu öz əksini tapsın bizim qanunvericilikdə? İnklüziv təhsil yalnız kiçik layihələr çərçivəsində təşkil edilir, bilirsiniz. Təhsil haqqında qanunda və digər qanunvericilik aktlarında inklüziv təhsil ilə bağlı məsələlər öz əksini tapmamışdır və psixoloji, tibbi, pedagoji komissiyanın uşaqların inklüziv təhsilə cəlb edilməsi mexanizmləri və qiymətləndirmə meyarları mövcud deyildir. Bundan başqa, inklüziv təhsilin bütün ölkə üzrə tətbiqinin təşkili çox gözəl olardı. İnklüziv təhsilin həyata keçirilməsi üçün multidisiplinar yanaşmanın tətbiqi həyata keçərdi və bütün təhsil pillələri üzrə inklüziv təhsilin təşkili çox önəmlidir və bununla bağlı 2012-2019-cu illərdə Azərbaycan Respublikasında inklüziv təhsilin inkişafı üzrə dövlət proqramının işlənib hazırlanması ilə bağlı Təhsil Nazirliyinin müvafiq əmri ilə işçi qrupu yaradılmışdır və bu işçi qrupu tərəfindən sənədlərin ilkin versiyası hazırlanmışdır. Məqsəd bütün təhsil pilləri üzrə sağlamlıq imkanları məhdud şəxslərin mövcud olan bütün növ təhsilə cəlb olunması və onların təhsil ala bilmələri üçün maneəsiz mühitin yaradılmasını təmin etməkdir. Dövlət proqramının vəzifələrinə gəldikdə isə burada bütün təhsil pillələri üzrə inklüziv təhsilin təşkil edilməsi üçün qanunvericilikdən müvafiq dəyişikliklərin edilməsi, təhsil müəssisələrinin və tədris proqramlarının sağlamlıq imkanları məhdud uşaqların ehtiyaclarına uyğunlaşdırılması üçün müvafiq tədbirlərin görülməsidir. Digər məqsəd pedaqoji kadrların hazırlanıb və təkmilləşdirilməsidir və sağlamlıq imkanları məhdud şəxslər üzrə məlumat bazasının yaradılmasıdır bütün respublika üzrə. Sağlamlıq imkanları məhdud şəxslərin təhsilə cəlb olunması və sosial inteqrasiyanın vacibliyi barədə aidiyyəti dövlət qurumları ilə birgə təbliğatın və əhali arasında marifləndirmə işinin aparılması, siz bilirsiniz, çox vacib bir məsələlərdən biridir. Sağlamlıq imkanları məhdud şəxslərin təhsil prosesinə uyğunlaşması və cəmiyyətə inteqrasiyası ilə bağlı müvafiq xidmətlərin yaradılması, şəhər, rayon infrastrukturunu və nəqliyyatın sağlamlıq imkanları məhdud şəxslərin maneəsiz hərəkət etməsi üçün onların ehtiyacına uyğunlaşdırılmasıdır. İnklüziv təhsil modelinin ən vacib hissələrindən biri ilkin hazırlıq pilləsidir. Bu çox önəmlidir, ona görə ki, bütün təlim-tərbiyə prosesinin belə deyək də, işini yenidən təşkil eləmək lazım olacaq. Vəziyyətin mütəmadi monitoringini keçirmək lazımdır ki, biz bilək ki, ümumiyyətlə fərdi cədvəllərin ümumi məktəb cədvəllərinə salınması da necə məsəl üçün öz əksini tapır və necə işləyir. Mən hesab edirəm ki, əgər qısa müddət ərzində Potrec layihəsi bu dərəcədə gözəl işlər görübsə, deməli, təlim-tərbiyə prosesində də nailiyyətlərimiz yüksək olacaq. İndi isə mən istəyirəm sözü Tamila xanım Kerimovaya verim, Səhiyyə Nazirliyinin nümayəndəsidir. O, Portiş proqramından çox məlumatlı bir şəxsdir. Riqaya səfərdə bir yerdə olmuşuq, yəni Portişin
Portuç Asosiasiyasının dəvətiyle. Buyurun, Tanıxan. Настоящий вот есть закон Азербайджанской Республики. Никому не дано право этот закон обходить. По этому закону, вот я вам зачитаю короткое резюме из этого закона, значит, настоящий закон определяет государственную политику в отношении инвалидов и детей с ограниченными возможностями здоровья в Азербайджанской Республике, направлен на устранение причин, вызывающих инвалидность и ограничение возможностей здоровья детей, реабилитацию инвалидов и детей с ограниченными возможностями здоровья и гарантирует инвалидам и детям с ограниченными возможностями здоровья равные со всеми другими гражданами возможности для участия во всех сферах общественной жизни, создание необходимых условий, позволяющих им вести полноценный образ жизни согласно индивидуальным способностям и интересам. Bu dedik korçuş programdı. Bu kanuna salan porçiş programdı. Prosta bu program, bu kanun, neyse bu kanuna böyle diqqət göstərən var, no çox böyle zayıf diqqət göstərirlər. И значит, что, тем более Азербайджанская Республика, до настоящего времени мы находимся в войне с Арменией. До настоящего времени мы все находимся в таком психологическом прессинге, в стрессе. Естественно, это все и сказывается на том, что у нас идет рост детей-инвалидов, особенно детей-инвалидов от года до трех лет. Вы прекрасно знаете, что если мы будем говорить о статистике вообще мировой, проблема это мирового значения, это не проблема сугубо Азербайджана. И, значит, по данным Всемирной организации здравоохранения, только 20% рождающихся с каждой популяции детей совершенно здоровые. Остальные, они могут относиться, или среди них есть больные уже, которые с ограниченными возможностями, или же они относятся к маргинальной группе. Что такое маргинальная группа? Статистика не может охватить все данные, как они есть, потому что охватываются только дети, которые взяты на учет. Те дети, которые не взяты на учет, среди них может быть маргинальная группа, которая находится на пограничном состоянии между здоровьем и нездоровьем. Это вот определить, что это здоровье и нездоровье, это должна проделана быть первоначально очень большая работа. Вот Гюльнара Ханум говорила об этом, провести большой мониторинг в республике для выявления этих детей. Тем более вы знаете менталитет нашей республики. У нас почему-то семьи, которые имеют детей-инвалидов, стесняются, что у них такой ребенок-инвалид. А здесь вот так глубоко подумать, стесняться нечего. Это такой же человек, это, ну, с ограниченными какими-то физическими, психическими возможностями. В настоящее время 61 тысяча детей, которые... 61 тысяча детей... инвалидов. Это слово «инвалиды», конечно, сейчас вся мировая общественность работает над тем, что слово «инвалид» уже запретить. Они будут относиться к группе детей с ограниченными физическими возможностями. Если он плохо слышит, он будет не глухонемой. Это с ограничением слуха. Это все-таки стирает уже грань между здоровыми и больными детьми. Значит, мы, тем более, мы в 2008 году ратифицировали конвенцию о правах детей-инвалидов, и поэтому мы должны всеми вот силами прийти к тому, чтобы мы и эту конвенцию поддерживали, и наш закон, чтобы он работал так, как ему полагается работать. Здесь, помимо того, что вот эта порчиш программа в марте месяце, я очень благодарна, конечно, Валида Ханум, Гюльнара Ханум, которые меня включили в эту команду. И мы там были в Риге и смотрели эту портиш программу, как она осуществляется реально там. Вот когда он уже интегрирует, если мы его поднимаем до того уровня, то считайте, что мы уже сделали большое дело не только в человеческом понятии. Это в любом понятии. Мы делаем огромное такое дело, что мы этого человека возвращаем в общество, мы этому человеку дарим право на нормальную жизнь в обществе. Я думаю, что этой проблемой должны проникнуться все мы здесь сидящие. Потому что эти люди, вот вы, наверное, на улице, там, тут видите этих детей, с ДЦП и все. Просто внимание им уделите, остановите и спросите, чем ты занимаешься? Ты куда ходишь? В школу?
в детский сад, родители спросите, куда вы этого ребенка ведете, и вы увидите, что насколько они нуждаются в этой программе. Они очень нуждаются в этой программе. Я думаю, у нас очень богатый опыт есть. Если вот кто не был, я вас прошу, чтобы вы проникнулись этой темой, пойдите в этот меркез, которым руководит Валида. Вы увидите, что там такое. Вы увидите благодарность на лицах матерей. Вы увидите совсем, тем более вы знаете, что семьи, которые имеют этого ребенка, тоже нуждаются в нашей поддержке, поскольку там психологическая ситуация не совсем нормальная. Не в обиду мужчинам сказано будет, но мужчины чаще умывают руки от этой проблемы и уходят из семей. И вся проблема остается, я говорю, в большинстве случаев. Где-то, может быть, 20-30% не так, но создаются неполные семьи, где мать остается один на один с этой проблемой. Поэтому наш долг, гражданский долг, человеческий долг, вот со всех сторон, поддержать как эту мать, эту семью, если отец есть мать, отец, так и этого ребенка вернуть в наше общество. Тем более у нас есть исторические примеры того, как практически гениальные люди, они где-то все страдали какими-то заболеваниями. Но они нужны были обществу, они нашли в себе силы, вошли в это общество. Давайте нашим детям тоже поможем быть с нами на равных. İndi ben size sözü Gülara Hanım'a verem, Bakı İcra Günü'nün nümayəndəsidir. Təsbirlər olsun ki, Yıldar Yılmazov burada iştirak edemediğimiz söz vermişti ki, gelici ama yani ki gelebilmir. Biz ne için onları dəvət edəmişik, yani ne məqsədlə? Özünüz bilirsiniz ki, ben de qeyd eləmişim təqdimatda ki, bu bahçalar Bakı İcra salahiyyətindən verildikdən sonra bir sıra problemler ortaya çıktı. Biraz elinde olan uşaqlarla bağlı. Odur ki, Gülara Hanım, öz ikimizi dəhbət olmasa deyim güzel. Mən bunu qeyd etmək istərdim ki, Gülara Hanım bu proqram haqqında çox gözəl geniş məlumat verdi. Portage proqramının vəzifələri, baxmayaraq ki, az müddətdir göstərilən, əldə olunan yüksək nəticələr haqqında çox gözəl çıxış etdi. Mən də bir bu tədbir iştirakçısı olaraq, yəni burada bizim sahəyə aid olan deyilənləri, bütün irad və təklifləri aidiyyatı üzrə çatdıraran bir tədbir iştirakçısı olaraq. Çünki Eldar müəllimin mövcud, bugünkü uşaq bağçaları haqqında mövcud vəziyyətli, mövcud durumla bağlı daha geniş çıxışı var idi. Mən də aidiyyatı üzrə burada deyilən irad və təklifləri çatdıraram. Çox sağ olun. İndi isə nazir müəllimlərin hamımız, uşaq yurtlarımız və proqram üzrə mənim çıxışım məktəbə qədər təhsilin ümumi vəziyyəti ilə bağlıdır. Ümumi götürdükdə bugün Azərbaycanda məktəbə qədər təhsilin vəziyyətini tam qənaətbəxş hesab etmək olmaz. Və çoxlu suallar var, problemlər var və xüsusən də nəzərə alsaq ki, uşaqların inkişaf dövrüdür, bünövrəsinin qoyulduğu dövrdür. Bu baxımdan məktəbə qədər təhsil məncə orta və ali təhsildən daha önəmli və daha vacib məqamlardan biridir. Mən bir neçə statistik məlumatı nəzərinizə çatdırıb, sonra digər fikirlərimi bildirmək istəyərdim. Bugün çox təəssüf ki, Azərbaycanda uşaqların, 1-5 yaşlı uşaqların məktəb uşaq bağçalarında qəbulunda xeyli problem var. Statistikaya görə 1991-ci ildə Azərbaycanda 2185 uşaq bağçası olmuşdur və 2012-ci ildə bunun sayı 1666-dır. Ardısa 520-yə yaxın uşaq bağçası bu illər ərzində belə də sıradan çıxmışdır. Əgər 1991-ci ildə ölkə üzrə 19,4% uşaqlar məktəbə qədər təhsilə cəlb olunurdusa, 2012-ci il üzrə bu rəqəm 16%-dir. Və gördüyünüz kimi xeyli dərəcədə azalmışdır. Hətta rəqəmlərlə biz bunu qeyd etsək, 91-ci ildə 180.900 uşaq bağçasına gedirdisə, 2012-ci ildə bu rəqəm 113.000-dir. Və göründüyü kimi xeyli sayda uşaqlar uşaq bağçasından kənar qalar.
Bunun müxtəlif səbəbləri var. Hesab edirəm ki, ən böyük problemlərdən biri 2006-cı ildə dövlət uşaq müəssisələrinin özəlləşdirmə çıxarılmasından başladı. Təbii ki, ölkə prezidenti çox bir vacib məqam idi ki, bağçaların maddi texniki bazasının təkmilləşdirilməsi, yeni infrastrukturun qurulması ilə bağlı bu proqramı qəbul etdi və bu bir çox ölkələrdə tətbiq olunur. Amma proqramın özünün icrasında olan problemlər uşağın bağçalara cəlb olunmasına bağlı vəziyyəti daha da gərginləşdirdi. Həmin proqrama əsasən ölkə üzrə 240 uşaq bağçası özəlləşməyə çıxarıldı. Yəni bunun 113-i Bakı şəhərinə həyat edirdi. Və Təhsil Nazirinin rəsmi məlumatına əsasən artıq həmin bağçalardan 83-ü özəlləşdirilib. Onun 47-si Bakı şəhərində, 12-si Gəncədə və digər rayonlarda 1-2. Və çox təəssüf edici məqam ondan ibarətdir ki, bu 83 uşaq bağçasından yalnız 7-si öz profil üzrə işləyir. Yəni 83 uşaq bağçasından 7-si profil üzrə işləyir. Bu rəsmi məlumatdır, Təhsil Nazirinin rəsmi məlumatıdır. Və həmin 23 avqust 2006-cı il sərəncamında, ölkə prezidentinin sərəncamında bir mənalı qeyd olunmuşdur ki, özəlləşən uşaq bağçaları heç bir halda təyinatını dəyişə bilməz. Çox təəssüf ki, bəzən bizdə özəlləşdirmə ilə bağlı dövlət proqramlarına istinad olunur ki, orada 2 ildən, 3 ildən sonra özəlləşən obyektlər öz təyinatını dəyişə bilər. Amma uşaq bağçaları ilə bağlı bir mənalı proqramın ikinci hissəsində qeyd olunmuşdur ki, özəlləşən uşaq bağçaları heç bir halda təyinatını dəyişə bilməz. Amma çox təəssüf ki, bu baş verdi. Bakı şəhərində özəlləşən 47 uşaq bağçasından 11-i market və mağaza kimi fəaliyyət göstərir. 4-ün yerində yeni yaşayış binaları tikilib. 13 uşaq bağçası ümumiyyətlə işləmir, yəni bağlıdır. Və Bakı şəhərinin o özəlləşən uşaq bağçalarının böyük bir hissəsi şəhərin mərkəzi hissəsində əhalinin sıx olduğu, böyük əraziyə malik hissələr əhatə edir. Xüsusən də böyük bir hissəsi Nərimanov rayonunun ərazisində olan uşaq bağçaları idi ki, çox təəssüf ki, bu proqramın saf niyyəti, əgər uşaqlarla bağlı mövcud durumu, uşaq bağçalarla bağlı problemi həll etməyə yönəlmiş olsa da, amma əslində uşaq bağçalarının sayının azaldılması 2012-ci ildə Azərbaycanda uşaqların məktəbə qədər təhsilində böyük problemlər yaratmışdır. Və bunun nəticəsində də bir çox problemlər meydana çıxır. Uşaqların dövlət uşaq müəssisələrinə verilməsi, küçə həyatı keçirməsi, valideyn nəzarətindən kənar qalması. Bugün mövcud durumda Azərbaycanda ailələrin böyük əksəriyyətində ata-ana əmək fəaliyyətidir, əməyə gedir. Əgər onun ailəsində uşaq bağçası yoxdursa, o uşağa qoyacağı bir yer yoxdursa, ya ana əmək fəaliyyətini dayandırıb gəlib evdə uşaqlara baxmalıdır. Bu da ailənin maddi durumuna çox zəif təsir göstərir. Ya da o uşağı belə də kiminsə nəzarətinə və ya nəzarətsiz qoymalıdır. Və bu çox böyük fəsadlar yaradır. Bu gün uşaqlar arasında baş verən cinsi və fiziki zorakılıq, bu gün uşaqların əməyə cəlb olunması məncə bu problemlərdən biridir. 2006-cı ildə uşaq bağçalarının özəlləşdirməyə çıxarıldıqdan sonra öz təyinatı üzrə işləməməsinin fəsadları statistik məlumatlarda da göstərilir. Məsələn, əgər 2016-cı ildə Azərbaycan üzrə 19,2% uşaqlar bağçaya gedirdisə, bu hardasa 91-ci ilin göstəricisinə çox yaxın idi. 91-ci ildə 19,4% olmuşdur. Yəni 2009-cu ildə 16,7%, 2010-cu ildə 16,9% və bu gün 16%-ə yaxındır. Yəni gördüyümüz kimi uşaq bağçalarının özəlləşməyə çıxarılması prosesə böyük mənfi təsir göstərdi. Eyni zamanda kənd və şəhər yerləri üzrə və kənd əgər 1991-ci ildə şəhər üzrə 1243 uşaq bağçası var idisə, bu gün 2012-ci ildə 941 uşaq bağçasıdır. Və təəssüf edici məqam ondan ibarətdir ki, bir çox hallarda özəlləşdirilməyə çıxarılan uşaq bağçaları iştirakında, məsələn, o digər vacib məqam olacaq, mövzuya uyğun olmasa qısaca toxunum ki, əmək kollektivinin hüquqlarının pozulması ilə bağlı faktlar olmuşdur ki, özəlləşən uşaq bağçaları ilk öncə onun əmək kollektivinə təklif olunmalıdır. Əmək kollektivi əgər o özləri hansısa səhmləri yığıb, o uşaq bağçalarını işlədə bilər. Təəssüf ki, bu baş vermədi və eyni zamanda çox təəssüf ki, şəhərin mərkəzi hissələrində bir çox hallarda yerləşən bağçalar belə deyək də çox ucuz qiymətə özəlləşdirildi. Məsələn, Yasamal rayonunda yerləşən 116 saylı uşaq bağçası 212.640 AZN-ə 18 üçün olan bir bağça özəlləşdirilib. Yəni Yasamal rayonunda torpağın əgər bir ərazisinin hansı qiymət olduğunu bilsək, məncə bunun uşaqlara heç bir aidiyyət olmadı. Və ona görə də bu gün 2012-ci ildə ölkə prezidentinin yeni təşəbbüsü ilə uşaq bağçalarının icra hakimiyyətlərinə verilməsi və bugün hamı icra hakimiyyətlərindən böyük gözləntilər var. Amma çoxlu problemlər çıxır. Gülarə xanım da burada Bakı Şəhər Cəmiyyəti nümayəndəsi də yəqin ki təsdiqləyir ki, hər gün yüzlərlə insan müraciət edir.
uşaq bağçalarına. Təbii ki, əgər Bakı Şəhər İcra Hakimiyyətinin mövcud resursu yoxdursa, bu uşaq bağçaları yoxdursa, uşaqlar kənar qalacaq. Düzdür, yeni Bakı Şəhər İcra Hakimiyyəti indi normativlər tətbiq edir ki, uşaqların sayına uyğun bağçaları olsun. Düzdür, bu mahiyyət etibarilə beynəlxalq təcrübə baxımından çox vacib məqamdır. Amma indi bu normativlərin tətbiqi həm də bağçalar yoxdursa, çox sayılı uşaqların yenə bağçadan kənar qalmasına səbəb olur. Yəni biz bir neçə uşaqların hüquqlarını müdafiə etdikdə, əgər yüzlərlə onlarla uşaqların hüquqlarını pozuruq. Bugün inkişaf etmiş ölkələrin əsas strateji məqamlarından biri məktəbə qədər təhsilə cəlb olan uşaqların sayını artırmaqdır. Biz dekabr ayında Azərbaycan nümayəndə heyəti ilə birgə Təhsil Nazirliyi, Səhiyyə Nazirliyinin nümayəndələri, Nazirlər Kabineti, Əmək Nazirinin rəhbər şəxslərindən biri də Avstriyada uşaq müdafiə sistemini öyrənirdik və orada bugün Avstriyada məktəbə qədər təhsilə cəlb olunma 96.7%-dir. Yəni bizdə isə 16%. Yəni təsəvvür, ölkədə 96.7% uşaqlar məktəbə qədər təhsilə cəlb olunur. İndi bu problemlər və problemdən çıxış yolu nə edə bilərik? Qısaca icazənizlə toxunum. Hesab edirəm ki, bu gün nə Bakı Şəhər İcra Hakimiyyətinin və ya nə Təhsil Nazirinin elə bir imkanı yoxdur ki, çox qısa zamanda bu bağçalar tikib uşaqlara təhvil versin. Yeganə çıxış yolu odur ki, bu gün Bakı şəhərinə 113 uşaq bağçası özəlləşməyə çıxarılıbsa, bunun 47-si, 50-si özəlləşibsə, qalanların özəlləşməsi dayandırılmalıdır. Məncə bununla bağlı bizim ölkə rəhbərinə, digər şəxslərə müraciətlər olmalı ki, bu təcili dayandırılmalıdır. Yoxsa o təcrübə də göstərir ki, əgər 83-dən 7-si profil üzrə işləyirsə, deməli bu qalanlara da işləməyəcək. Çünki xüsusilə qeyd etmək istəyirəm ki, həmin özəlləşməyə çıxarılan bağçaların böyük bir hissəsi şəhərin mərkəzi hissəsində, yaxşı torpaq sahəsi, mərkəzi yollara, ticarət üçün yararlı yerlərdir və bunu çox təəssüf ki, istifadə edirlər. Məsələn, Nərmanov rayonu ərazisində Nəqliyyat Nazirinin köhnə dəmir yolu idarəsinin uşaq bağçaları vardı. Bugün onların hamısının yerində hündür 16 mərtəbəli binalar var. İstəyənlər gedib baxa bilərlər, Ağa Nemətlilər küçəsinin sonunda yerləşir. Mən şəxsən özüm dəfələrlə baxmışam və təəssüf etmişəm. Ona görə də birinci uşaq bağçalarının özəlləşməsi prosesi dayanmalıdır. İkinci hesab edirəm ki, çox qısa zamanda uşaq bağçaları mühitinə yaxın olan icma əsaslı mərkəzlər, gün ərzi qayğı mərkəzləri yaradılmalıdır. Gün ərzi qayğı mərkəzləri mobil və daşına bilən olmalıdır. Əgər bugün Yasamal rayonunun hansısa bir hissəsində buna ehtiyac varsa, o komanda orada işləməlidir. Əgər sabah o Nərmanov rayonunda ehtiyac varsa, orada işləməlidir. Çünki o uşaqların bağçalara getməklə bağlı say dəyişir. Bugün bir rayon üzrə statistik məlumatlarda da onu görmək olur. Digər bir vacib məqam Gülarə xanım bəyə toxundu, sosial sifarişlər məsələsi. Bugün qeyri-hökumət təşkilatlarına, bu gün ərzi qayğı mərkəzləri, xüsusən bu həm tipik uşaqlar, həm hansısa bir sağlamlığı problem olan uşaqlarla bağlı bu mərkəz sosial sifarişlər olmalıdır. Yəni biz bu gün uşaqlarımızın çox təəssüf ki, əgər rəsmi rəqəm 16% isə, deməli 84% uşaqlarımızı biz talihin ümidinə buraxırıq. Və Yapon alimlərinin sonuncu araşdırması göstərdi ki, 30 illik bir araşdırması var idi ki, məktəbə qədər təhsilə cəlb olunan uşaqların psixoloji, sağlamlıq, həyatda uğur qazanma imkanları getməyənlərdən 1-10 nisbətində çoxdur. Əgər məktəbə qədər təhsillə bağlı icra hakimiyyətlərindədirsə, məncə Təhsil Nazirliyinin prosesdə rolu yenə kənarda qalmamalıdır. Çünki mən bir neçə son günlər bir neçə jurnalistlərin müsahibələrini də fikirləşirdim ki, məsələn, bax, Təhsil Nazirliyinin hansı müvafiq qurumlarına müraciət ediblər, onlar bildirib ki, artıq uşaq bağçaları bizdə deyil, bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edin, rayon icra hakimiyyətlərinə müraciət edin. Mən şəxsən bunu yol verilməz sayıram. Bu, ümumiyyətlə, bu cavab olmamalıdır. Çünki Təhsil Nazirliyinin əsasnaməsində də qeyd olunub ki, Təhsil Nazirliyi ölkədə təhsil siyasətini həyata keçirən mərkəzi icra hakimiyyət orqanıdır. Yəni bu qurum uşaq bağçaları icra hakimiyyətində olacaq, Səhiyyə Nazirliyində olacaq, Əmək Nazirliyində olacaq, kimdə olur olsun. Bu qurumun birbaşa orada, çünki standartların hazırlanması, qaydalar. Bugün Bakı Şəhər İcra Hakimiyyəti yalnız bir institusional olaraq fəaliyyət göstərir, amma struktur olaraq Bakı Şəhər İcra Hakimiyyəti. Və eyni zamanda hesab edirəm ki, çox təcili olaraq beynəlxalq təşkilatlar qeyd edilər, bu prosesə böyük dəstək kömək etməlidir. Çünki yenə mən xüsusilə onu vurğulayıram ki, bizim özümüzdə də gün ərzində 50-100 insan müraciət edir ki, getdim bağçalara qəbul yoxdur, bizə kömək edir. Bir yer olmayandan sonra uşaqların sıxlığı varsa bu çətindir. Digər bir vacib məqam hesab edirəm ki, burada xüsusən bağçalarda çalışan kadrların bacarıqlarının artırılmasının işə aparılmalıdır. Məktəbə qədər müəssisələr işçi qəbulunun standartları müəyyən olunmalıdır. İctimai nəzarət güclənməlidir. Bu çox vacibdir. Hətta tanınmış ekspertlərin belə bir fikri var dünyada ki, deyir, biz özümüz üçün, saçımız üçün bərbər axtaranda bir ayaqqabı təmir etdiyində gedib ən yaxşısını axtarırıq. Amma uşaqlarımızı kimə gəldi bəzən etibar edirik. Axtarmırıq ki, yaxşı pedaqoq, yaxşı psixoloq. Ona görə də məncə biz, bəlkə də bu nədəcə real, qeyri-realdır, məktəbə qədər təhsilə məncə işçilərin seçilməsinin artıq test zamanımı və ya tələbə dövlət qulluğu komissiyası və hansısa bir formada tətbiq olunmalıdır. Çünki bu kompleks bir yanaşma olmalıdır və biz bunu etməsək,
Məncə bunun fəsadlarını bir neçə ildən sonra görəcəyik. Çünki bizim ölkəmizin artıq iqtisadi imkanları çox güclənir, ölkəmizin çox güclü maliyyə potensialı var, artıq kadr potensialımız formalaşır və sadəcə biz yetər ki, bunu bir kompleks və birlikdə həll edək. Xüsusən də indi mövzumuzun bir hissəsi olaraq sağlamlıq kəlamiyyəti uşaqlarla bağlı. Çox təəssüf ki, bu cür müəssisələrin sayı çox azdır. Və digər müəssisələrdə sıxlıq olduğuna görə bəzən sağlam kəlamiyyəti olan müəssisələrə o uşaqlardan daha çox tipik uşaqlar cəlb olunur. Yəni bəzən mən özüm də rastlaşmışam ki, orada 100 uşaqdan 5-6 bu cür uşaqları təmsil edir. Qalanları, çünki başqa valideynin də başqa bir çıxış imkanları yoxdur. O uşağının belə deyək də həyatına keçirir. Qısaca bu qədər. Böyük bir layihə, deyəm, 4 təşkilatı tərəfindən icra olunur və bu layihə əsas hədəfi 50 olan şəxslərin tərəfindən icra təşkilatının aramasında qanun vericilik təşkilatlaşdırılmasına BMT konvensiyasına uyğunlaşdırılmasıdır. Və təbii ki, bu layihə əsas komponent olaraq 50 olan şəxslərin tərəfindən icra ilə bağlı. Və tədbirdə də qeyd olunur ki, Azərbaycanda bu gün iqtisadi resurslar və maliyyə resursları imkan verir ki, biz bu sahəni daha çox genişləndirək, daha çox mərkəzlər tikilsin, məktəblər yaradılsın və proqramlar inkişaf etdirilsin. Bizim 50 olan şəxslərin həyatının müsbət dəyişikliklərin yaranması layihəsi il davam edəcək və təbii ki, burada bir neçə istiqaməti var qanunvericiliyin təşkilləşdirilməsi ilə yanaşı. 50 olan şəxslərin, ümumiyyətlə gənclər üçün biznes təlimlərinin keçirilməsi, onların şəxsi biznesləri yaradılmasına dəstək göstərilməsi, hansı ki, regionlarda həyata keçiriləcək. Bununla yanaşı QYT-lərin tərəfindən qalisən yaranması, QYT-lərin inkişaf etdirilməsi, işçi qrupu yaranıbdır, işçi qrupu birbaşa qanunvericilik araşdırır və onun beynəlxalq standartlara uyğunlaşdırılması istiqamətində işləyir və bu işlər birbaşa Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aparılır. Bununla yanaşı inklüziv təhsil mərkəzinin müəllimlər institutu yanında yaradılması və orada xüsusi bu sahədə müəllimlərin hazırlanması nəzərdə tutulur. Sizə də işlərinizdə uğurlar arzu edirəm. Sağ olun. Təşəkkür edirəm. Şimdi bizim bölgəyimiz bir UNICEF olaraq və UNICEF-dən əlavə də mən bir uşaq hüquqları sahəsinin təxəssüs olaraq qeyd etmək istərdim ki, ümumiyyətlə biz qeyri-mərkəzləşməni dəstəkləyib. Düşünürük ki, bu kimi xidmətlər yerli səviyyədə görsətməlidir və istənilən milli səviyyədə fəaliyyət görsədən qurumlar, dövlət qurumları, nazirliklər, onlar bu istiqamətdə siyasətin formalaşması ilə məşğul olmalıdır. Bunu biz hər zaman təbliğ eləmişik bir beynəlxalq təşkilatı olaraq. Amma burada bir məqamı biz yaddan çıxartmamalıyıq. İndi tarix boyu bizim ölkə daha mərkəzləşmiş inzibati idarə etmə sistemi altında işləmişdir və indi daha çox biz geri mərkəzləşməyə üst tuturuq. Amma buna baxmayaraq bu illər boyu məhz beynəlxalq və yerli təşkilatların təşəbbüsləri nəticəsində məhz bu nazirliklərdə müvafiq həm Təhsil Nazirliyində, həm Əmək və Ani Sosial Müdafiəsi Nazirliyində, digər qurumlarda artıq bu beynəlxalq standartlarla bağlı, tələblərlə bağlı konkret, belə desək də, təcrübə əldə olunmuş, konkret biliklər əldə olunmuşdur və artıq biz ilkin bəhrəsini görürdük, görməyə başlamışdıq ki, bu proseslər artıq beynəlxalq standartlara uyğun baş verir, məsələn, müvafiq təhsil nazirində müvafiq idarənin yaradılması, orada dövlət uşaq müəssisələrində gedən proseslər, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində baş verən müsbət dəyişikliklər, Ali Qadın Uşaq Problemləri, Dövlət Komitəsi və s. Və indi də bu proseslərin yerli icra hakimiyyəti səviyyəsində təmin olunması bir tərəfdən müsbət hal olduqda, digər tərəfdən müəyyən problemlərlə üzləşir. Bu problemlərin də əsas səbəblərindən biri də ondan ibarət ki, mən düşünürəm, hansı qurum, dövlət qurumu olsun milli səviyyədə və yaxud da ki, rayon icra hakimiyyəti, şəhər icra hakimiyyəti olmasına və yaxud da ki, biz bugün burada qeyd elədik ki, sosial xidmətlər haqqında qanun var. Artıq bu yaxınlarda daha çox qeyri-hökumət təşkilatları bu cür xidmətləri göstərəcək və bu xidmətlər hər hansı bir üçüncü tərəfə göstərilməsi üçün təqdim etdikdə biz bu problemlərlə rastlaşmamaq üçün müvafiq standartlar olmalıdır, dövlət tərəfindən qəbul olunmalı
və bu xidmətləri görsədəndə fərq etməz. Ya icra hakimiyyəti, ya nazirliyi, ya BHT görsədəndə bilməlidir ki, bunun qaydası budur. Heç kimin ixtiyarı yoxdur əlilliyi olan uşağı tədris müəssisəsinə buraxmamaq. Bu bizim həm konstitusiyamızın kobud pozulmasıdır, həm müvafiq qanunvericilik aktlarımızın, həm elə yeri gəlsə təhsil haqqında qanunumuzun da, çünki təhsil haqqında qanun da ayrı seçkiliyə qədər qoyur. Həm Azərbaycanın qoşulduğu beynəlxalq müqavilələrə və s. Bu onun hüquqi tərəfi, amma digər tərəfdən müvafiq normativlər olmalıdır. Burada biz günahlandıra bilərik Bakı şəhər icra hakimiyyətini ki, burada proseslər biraz istədiyimiz səmtə getmir, amma bunun üçün də müvafiq təlimatlar olmalıdır ki, onlar da hər birimizə şamil olmalıdır. Həm nazirliklərə, həm icra hakimiyyətləri orqanlara. Və digər tərəfdən artıq uzun illərdir bu icra hakimiyyəti orqanları bu xidmətlərin göstərilməsinə məşğul olmuyor və birdən-birə bu səlahiyyət verildikdə sözsüz ki, bu ilkin dövrdə həm Bakı şəhər icra hakimiyyətinin, həm digər yerli icra hakimiyyəti orqanlarının bizlərin dəstəyinə ehtiyacı var. Mən elə fürsətdən istifadə edərək ki, burada Bakı şəhər icra hakimiyyəti nümayəndəsi də əyləşir, UNICEF olaraq öz dəstəyimizi təklif eləmək istərdik ki, biz həm məktəbə qədər təhsil müəssisələrinə, həm də ki, uşaq evləri ilə bağlı həyata keçirilən işlərdə yaxından iştirak etməyə hazırıq və sizlərə lazım olan bu istiqamətdə dəstəkləri verməyə hazırıq. Yenə də qeyd edirəm ki, burada həmən qurumların hansı dövlət qurumunun və yaxud da ki, qeyri-hökumət təşkilatının tabeliyində olmamasından asılı olmayaraq biz hamımız Azərbaycan və Azərbaycanın strukturları qismində fəaliyyət göstərir və sözsüz ki, burada prinsiplər tam şəkildə, bərabər şəkildə hər yerdə qəbul olmalıdır. Məsələn, biz vaxtıyla uzun illər Təhsil Nazirliyindən olan ailə olduq ki, uşaq evlərinin bəzilərində gün ərzi qayıt xidmətləri yaradıldı və bununla da biz müəssisələrə yeni uşaqların qəbul olmasının qarşısını almış olduq. Məsələn, mən bilirəm ki, Suraxanı rayonunda gün ərzi mərkəzi açıldıqdan sonra bir dənə də uşaq dövlət uşaq müəssisəsinə qəbul olunmadı və bununla da öz ailə mühitində həyat yaşamaq belə desək, hüququnu qorumuş oldu. Amma indi yeni bir istiqamətə çevirdə, yeni qurumlara verildikdə bu xidmətlər, bu islahatların davam etdirilməsi çox vacibdir. Bəziləri deyirlər ki, əksinə, indi o həmən uşaq evlərində uşaqların sayının artırılması təbliğ olunur, bəziləri inkar edirlər və s. Bunun mahiyyəti başqa, amma iş burasındadır ki, dövlət proqramı var, ölkə prezidenti tərəfindən təsdiq olunan 2006-cı ildən etibaran, yəni 2015-ci ildə gələr. Və bu dövlət proqramında icrasının təmin edilməsi hər bir qurumun öhdəliyindədir. Burada ya bəzən deyirlər ki, onun koordinasiyasını Təhsil Nazirliyinə tapşırılıb, bu Təhsil Nazirliyi yəsin. Xeyr, bu hər birin, hər bir qurumun o cümlədən həm Maliyyə Nazirliyin, digər müvafiq strukturlarının və yerli icra hakimiyyəti orqanlarının belə desək, borcudur və vəzifəsidir bu islahatları həyata keçirmək. Və bir daha qeyd etmək istəyirəm ki, biz UNICEF olaraq bu dəstəyi verməyə hər zaman hazırıq, bu prosesdə yaxından əməkdaşlıq etməyə hazırıq. Çox sağ olun. Məhkumə xanım, dövlət komitəsinin ailə qanunçuları dövlət komitəsinin nümayəndəsi həm də qoruluş işçisi kimi, qoruluş proqramının işçisi kimi sistemin tətbiq olunmasına və hər tərəfli yanaşmanı ortaya çıxaran bir sistem olaraq təqdirə layiq bir port sistemdir və bu sistemin Azərbaycanda tətbiq olunması bu səviyyədə mən o həm də bir uşaq inkişaf mütəxəssisi kimi ona görə sevindirir ki, bu hər tərəfli bir sistemdir. Yəni bu sistem təkcə uşağa yönəlmiş sistem deyil, onun ailəsinin, icmasının və bu uşağın gələcəkdə yönələ biləcəyi xidməti erkən yaşlarda müəyyən edən bir sistemdir. Və ona görə sizi təbrik edirəm, Gülara xanım, Validə xanım ki, bu sistemi belə mükəmməl şəkildə Azərbaycanda tətbiqinə nail olmuşsunuz. Sonra Ailə Qadın Uşaqların Dövlət Komitəsinin nümayəndəsi olaraq bildirmək istəyirəm ki, bugün uşaq siyasətinin formalaşmasında bilirsiniz ki, Ailə Qadın Uşaqların Dövlət Komitəsinin mühüm rolu var və bu siyasətin formalaşmasında səlahiyyətlərə malikdir. Ailə Qadın Uşaqların Dövlət Komitəsi erkən müəyyənləşdirmə, erkən uşaqlığın erkən inkişafına bağlı bir dövlət proqramının hazırlanmasına çalışır artıq. Bu sahədə işlər görməyə başlamağını istəyir.
və Portage erkən müdaxilə sistemi, əlili erkən müdaxilə sistemi kimi bu proqramın tərkib hissəsinə daxil ola biləcək bir sistemdir. Çünki erkən uşaqlıq dövrünün inkişafı ilə bağlı dövlət proqramında təkcə bütün uşaqlarla bağlı sistem, yəni yanaşma olacaq, bütün uşaqlara yönəlmiş bir yanaşma hər doğulandan 7-6 yaşa qədər və Portage-də əlilliyi olan uşaqlarla iş sahəsində mükəmməl bir sistem kimi bu proqramın tərkibinə daxil ola bilən sistemlərdən biridir. Təbrik edirəm sizi bu uğurlara görə. Talan Çonar Məhdud Uşaqların sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı mühüm tədbirlər həyata keçirilsə də əlilliyi olan şəxslərin statistikasına nəzər yetirdikdə hər il bu qəbul olan insanların sayının artmasını müşahidə edirik. Bu baxımdan əlilliyin qarşısının alınması istiqamətində mühüm tədbirlərin həyata keçirilməsi zəruri olan bir məsələdir və heç də təsadüf deyildir ki, həyata keçirilən bu kimi layihələr məhz əlilliyin reabilitasiyasından əlavə ilk növbədə onun qarşısının alınmasına yönəlmişdir və mən hesab edirəm ki, dövlət qurumları ilə yanaşı, vətəndaş cəmiyyətinin üzvlərinin bu təşəbbüslə çıxış etməsi və bu prosesə qoşulması təqdirə layiqdir. Əlilliyi olan insanların həyatında müsbət dəyişikliklərdən söhbət düşmüşkən, mən fürsətdən istifadə edərək öz təmsil etdiyim qurumun bu sahədə son dövlər həyatı fəaliyyət barədə qısa bir məlumat vermək istəyirəm ki, məlum olduğu kimi ölkəmiz əlilliyi olan şəxslərin hüquqları haqqında BMT konvensiyasını ratifikasiya etmişdi və həmin konvensiyanın 33-cü maddəsində konvensiyanın həyata keçirilməsinin təşviqi, müdafiəsi və monitoringi məqsədi ilə müstəqil mexanizmin yaradılması tətbiq olunmuşdur. Dünya praktikasında belə bir məsələ var ki, adətən bu cür funksiyaların həyata keçirilməsi müstəqil milli insan hüquqları təsisatlarına həvalə olunur. Bu baxımdan qeyd etmək istəyirəm ki, artıq konvensiyanın 33-cü maddəsi nəzərdə tutulmuş müstəqil monitoring mexanizminin funksiyaların həyata keçirilməsi ölkə rəhbərliyi tərəfindən ombudsmana tövsiyə edilmişdir. Və ombudsman təsisatı tərəfindən bu konvensiyanın icrası ilə bağlı görülmüş işlər təhlil edilmiş və bir sıra monitorinqlər həyata keçirilmişdir. Həyata keçirilən araşdırma və təhlillər nəticəsində məlum olmuşdur ki, sağlanan imkanları məhdud uşaqlar, faktiki olaraq sağlananda problemli olan uşaqlar, onların valideynləri müvafiq müalicə profilaktika müəssisələrinə müraciət edərkən, xüsusən də bu sosial müavinətlərin alınması ilə bağlı, əlilliyin sağlanan imkanlarının məhdudluğunun müəyyən olunması ilə bağlı müraciət edərkən, onlara qarşı deməli, müəyyən negatif hallara yol verilir. Və bu zaman istinad olunur, Azərbaycan Respublikası Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş sosial sığorta haqları ödəyən vətəndaşlara sosial xəstəlik vərəqələrinin verilməsi haqqında təlimata. Həmin təlimatda yazılıb ki, sosial sığorta haqları ödəyən vətəndaşlar əmək qabiliyyəti pozulduğu andan 6 ay müddətdən sonra Tibbi Sosial Ekspert Komissiyasına göndəriş verilə bilər. Amma nəzərə almaq lazımdır ki, sağlam imkanları məhdud uşaqlar, ümumiyyətlə uşaqlar əmək qabiliyyətli şəxslər deyirlər. Və bu baxımdan onlar sosial sığorta haqları ödəyicisi də kimi də qəbul olunmurlar. Və bu tibbi müəssisələri fikirlərini bununla əsaslandırırdılar ki, biz müraciət edəndə Tibbi Sosial Ekspert Komissiyalarına bəzən hallar, belə hallarla rastlaşırıq ki, bizi təlimatı pozmaqda günahlandırır və bizim göndərdiyimiz xəstələri həmin uşaqlara sosial müavinətlər təyin olunmur. Belə olduğu hallarda isə bizdə belə bir təşkilat yaranır ki, biz öz funksiyalarımızı düzgün icra etmirik və təlimatlıq qaydaları pozuruq. Bu məsələlərlə bağlı Elmirə xanım Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə və eyni zamanda Əvək və Halin Sosial Müdafiəsi Nazirliyinə müraciət etdi. Və çox təqdirə layiq hal kimi qeyd etmək lazımdır ki, bir aydan az bir müddət keçmiş, hər iki qurumdan bizə deməli, məlumatlar daxil oldu ki, Səhiyyə Nazirliyi artıq bütün səhiyyə müəssisələrinə növbəti bir təlimatlı məktub göndərib və həmin təlimatlı məktubda qeyd olunub ki, Azərbaycan Respublikası Səhiyyə Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilmiş sosial sığorta haqları ödəyən vətəndaşlara xəstəlik vərəqəsinin verilməsi haqqında təlimatın müvafiq bəndi uşaqlara tətbiq edilməməlidir və eyni zamanda
vaxtilə 98-ci ildə Səhiyyə Nazirinin keçmiş müavini tərəfindən səhiyyə müəssisələrinə göndərilən təlimatlı məktub yenə də uşaqlara münasibətdə hüquqi qüvvəyə malik deyil. Mən hesab edirəm ki, bu kimi addımlar digər sahələrdə də həyata keçirilməlidir. Çünki artıq bizim ölkəmiz belə bir mühüm konvensiyanı ratifikasiya edib və ölkəmizin milli qanunvericiliyi və digər deməli sənədləri bu konvensiyaya uyğunlaşdırılmalıdır. Eyni zamanda nəzərə almaq lazımdır ki, ölkəmizin konstitusiyasına görə Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələr Azərbaycan Respublikasının milli qanunvericiliyinin ayrılmaz tərkib hissəsidir. Və əgər ölkəmizin konstitusiyası və referendumla qəbul edilmiş aktlar istisna olmaqla digər qanunverici aktlar ilə konvensiya arasında, ümumiyyətlə beynəlxalq müqavilələr arasında ziddiyyət yaranarsa, beynəlxalq müqavilələr üstün hüquqi qüvvəyə malikdir. Mən qeyd etmək istəyirəm ki, Azərbaycan Respublikasının digər qanunverici aktlarında, təhsil haqqında qanunda, əlilliyin statusu ilə bağlı mövcud olan qanunverici aktlarında birbaşa əlilliyə görə ayrı seçilib qadağan edilir. Bu baxımdan bu məktəbə qədər təhsil müəssisələrinə və digər təhsil müəssisələrinə də münasibətdə konvensiyanın ali hüquq qüvvəyə malik olması qəbul edilməlidir və təbii ki, digər təlimatlarla əgər bu boyda konvensiya arasında ziddiyyət yaranarsa, yəni konvensiya qüvvəyə malikdir. Və mən hesab edirəm ki, gələcəkdə bununla bağlı tədbirlər həyata keçiriləcək və heç də şübhəsiz, heç də təsadüfi deyildir ki, Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasında xüsusi bir bənd var və həmin bənddə uşaqlıq dövrünə xas olan əlillik hallarının qaldırılması və erkən müdaxilə məsələləri ilə bağlı tədbirlər planının hazırlanıb həyata keçirilməsi nəzərdə tutulmuşdur və vətəndaş cəmiyyətinin üzvləri, milli insan hüquqları təsisatı olaraq ombudsman təsisatı və hər birimizin bircə dəstəyi ilə mən ümid edirəm ki, bu problemlər gələcəkdə aradan qaldırılır. Bu pilot layihə haqqında deyim, artıq Bəli xan bir neçə aydır, 6 ay yaxındır. 34 inklüziv təhsilat 17 sinif komplektində hər sinifdə 2 şagird əyləşməklə. Bu ildən bizdə ona qeyd edim ki, 2009-cu ildən məktəbin nəzdində Günərzi Qayğı Mərkəzi 7 otaqdan ibarət bütün avadanlıqlarla təhsil olunmuş Günərzi Qayğı Mərkəzi yaradılmışdır. Ancaq bu günə kimi o ancaq ictimai fəaliyyətlə məşğul olmuşuq, tam təhsil edilməyib. Artıq 6 aya yaxındır ki, bu pilot layihə həyata keçirilir. 10 nəfər 50 olan uşaq və 5 nəfər müəllim bu layihə cəlb olunubdur. Müəllimlərlə seminarlar, treninglər keçirilib. Artıq bu il həmin uşaqlardan 3 nəfəri biz məktəbdə inklüziv təhsilə cəlb etmişik və onların yerinə əlavə olaraq 50 olan uşaqları cəlb eləmişik ki, 10 nəfər sayımız yerində olsun. Bundan sonra da bizim üzərimizə düşən nə məsələ olsa bu problemlərdə biz kömək edəməyə hazırıq ki, bu proqram daha da inkişaf edəsin, düzəldəsin. Bugün biz Portage sistemində fəaliyyət göstərən mütəxəssislər kimi, deməli, qeyri-hökumət təşkilatı kimi, göy qoşağı kimi təmsil edirik təşkilatımızı. Və demək istəyərdim ki, biz ilk dəfə Azərbaycana Portage sistemini gətirən, onları dəvət edən təşkilatlardan elə biri də bizik. Və mən çox şadam ki, bu Portage xidmətləri Valide xanım, Gülərə xanımın sayəsində öz davamını tapdı və onlar nail oldular ki, bu yarımçıq qalmasın. Çünki bilirsiniz ki, Açıq Cəmiyyət İnstitutu maliyyə dəstəyi göstərdi ilk mərhələlərdə. Sonradan isə həmin təşkilatın maliyyə dəstəyi dayandırıldı və biz çox narahat olduq ki, bəs bunun davamı necə olacaq? Çox şükürlər olsun ki, əlbəttə donorların da köməkliyi sayəsində bu proqram davamını tapdı, maliyyə dəstəyini tapdı. Və ona toxunmaq istəyərdim ki, çox yaxşı olardı ki, bizim əlbəttə ki, dövlət proqramlarımız geniş yer alsın onlar fəaliyyətinə, bu proqramların başlamasına start verilsin. Niyə? Çünki pilot layihələr bilirsiniz ki, bu hər hansı bir istiqamətdir. Dövlətin özünə bir verilən bir ismarıcdır. Ki, yəni belə bir sistemdə var, belə bir xidmətdə var. Ancaq böyük bir hissəsi, həm maliyyə hissəsi, həm texniki hissəsi dövlətin üzərinə düşməlidir, onun çiyinlərinə düşməlidir. Əgər bu günlərin bizim evdə təhsil alan uşaqların sayı
inklüziv təhsildə alan saydan, integrativ təhsildə alan saydan, distans alan saydan qat-qat çoxdursa, bu o deməkdir ki, hələ də bizim uşaqlarımız cəmiyyətdən təcrid olunublar. Evdə təhsil almaq nədir? Uşaq yenə də dörd divar çərçivəsindədir, evdədir. Müəllim sadəcə gəlir ona dərs deyir. Ya nə o uşaqlarla ünsiyyətdə olmur, nə o cəmiyyətə çıxmır. Yəni o da valideynin insafına qalır ki, o hər hansı bir reabilitasiya mərkəzinə uşağını aparsın və yaxud cəmiyyətə çıxartsın. Ancaq dövlət proqramında əgər uşaq bağçaları, təhsilin müxtəlif növləri, reabilitasiya mərkəzləri, gün ərzi qayğı mərkəzləri, portage sistemi və digər sistemlər nəzərdə tutulubsa, deməli artıq valideynin seçimi çoxdur. Və valideyn öz uşağını onun bacarığına və yaxud hər hansı bir probleminə uyğun onu həmin təşkilatlara yönəldə bilər. Və o uşaq kompleks şəkildə əhatə oluna bilər. Onun istəyir sağlamlıqla bağlı problemi olsun, istəyir təhsillə bağlı problemi olsun. O uşaq kifayət qədər böyük nailiyyətlər, uğurlar əldə edə bilər. Çox əfsuslar olsun ki, hələ də bugün Azərbaycanda pərakəndə işlər davam edir və bir çox yüklər qeyri-hökumət təşkilatlarının çiyinlərində qalıb. Yaxşı olardı ki, dövlət qurumları da, mən başa düşürəm, mən özüm də dövlət təşkilatının həm də nümayəndəsiyəm, mən bilirəm, elə də asan deyil bunların hamısını bir dəfəlik həyata keçirmək. Çünki biz özümüz post-sovet ölkəsiyik və hələ də çox bir məqamlarda biz sovet sistemindən çıxa bilməmişik, ondan qopa bilməmişik. Beynəlxalq metodikaları, beynəlxalq modelləri də Azərbaycana bir dəfəlik bunların hamısını tətbiq eləmək çox çətindir. Ancaq hər halda hər il yeni bir addım atsaq, yenilik gətirsək, mən düşünürəm ki, biz yaxın bir 10 ildə, 20 ildə artıq hansısa beynəlxalq ölkə ilə özümüzü Finlandiya ilə, Amerika ilə, İngiltərə ilə müqayisə edə bilərik. Sadəcə bu çətindir deyib əlimizi aşağı salmayaq, ruhdan düşməyək. Yeniliklər barəsində düşünək, kimlər bu sahədə daha təcrübəlidir, onları dəvət edək, ekspertləri dəvət edək, ancaq yerimizdə dayanmayaq. Cənab Mark belə bir söz dedi ki, xaricdə bu portage proqraması sadəcə evlərdə qalır. Yəni, onlar inteqrasiya etmirlər. Mən 3 ildir ki, Müşfiq Birliyi kimi portage assosiasiyası, dünya portage assosiasiyasının üzvüyəm və orada belə bir təklif verdim ki, əgər mən azərbaycanlıyamsa, Azərbaycan öz portage-nə bir yenilik gətirəcək. Çünki mən istəmirəm ki, bizim uşaqlarımız evdə qalsın və onları evdə olaraq onlarla işləyir. Əgər bizim mərkəzlərimiz varsa, əgər doğrudan da proqramlarımız varsa, layihələrimiz varsa, bağçalar üzrə, niyə də o uşaqlar bağçalara, mərkəzlərə gəlməsin? Düz əvvəl güldülər, sonra da belə orada ən çox İngiltərənin portuqçı assosiasiyasıdır oranın böyüyü. Bir də əgər eləyə bilirsiniz, edin. Görək necə olacaq. Və biz Gülarə xanımla oktyabrın 5-i, 6-sı Tiflisdə bütün dünya assosiasiyalarının konferansı olacaq və o yeniliyi mən çox şadam ki, biz onlara göstərəcəyik. Bilirsiniz, qanunlar var. Amma mən bir ana kimi, bir təşkilatın rəhbəri kimi həmişə ürəyimin qanununa qulaq asmışam. Yeganə xanım indicə bir söz işlətdi ki, 20 il, 30 il. Mən onu gözləyə bilmərəm. 20 il, 30 il mənə üçün çox gecdir. Amma mən həmişə fikirləşirəm ki, qanun o vaxt yazılmalıdır ki, onu mən faktla göstərməliyəm Milli Məclisə, yəni dövlət strukturlarına və qanun yazılmalıdır. Çox hevslər olsun ki, hərdən qanunlar yazılandı, heç bizə müraciət etmirlər. Bu həyatı yaşamayan insanlara müraciət etmir, bu qanunu yazırlar. Sonra onu da deyirlər ki, boşluqlar var. Sən bir mənə müraciət elə, mən də o boşluqları sənə deyim. Bu əlbəttə ki, biz addım atırıq yenə də parlamentə də üzümüzü tutub deyəcəyik ki, əlilliyi olan insanlar üçün əgər qanunları yenilik yazırsınızsa, yenə də təzədən yazırsınızsa, bizə müraciətini, bu həyatı biz yaşayırıq. Həm valideynlər, həm də əlilliyi olan insanlar. Mən inanıram ki, portage proqramasının ömrü uzun olacaq. Çünki World Vision təşkilatı, çox sağ olsun, Georgi, Rüqar, mənə bax. Əsas Rüqardır bizim koordinatorımız və çox sağ olsun ki, bizi ilə çiyin-çiyinə işləyir, gedir Bərdəyə, Lənkərana,
halal elə haqqını. Çünki bilirsiniz ki, bu çox çətindir. Vüqar özü də əlili olan uşaqları çox vaxt görməyib, amma görəndə də belə baxıbdır ki, Vali xan, əsasən Lənkəranda, Vali xan, mən də istəyirəm bu işi işləyim. Dedim, işləyə bilərsən, Vordviş kimi yox, Vüqar kimi gəl qoşul bizə. Və mən tək Vüqara yox. Kim istəyirsə bizi ilə işləmək, bizə qoşula bilər. Söhbət o uşaqlarla işləməkdən getmir, söhbət bizə dəstəkdən gedir. Və mən üzümü tuturam bizim Mark, cənab Marka, mənim cənab sözüm Mark həmişə, Mark deyirəm, Mark, əzizim, bizə dəstək olun. Çünki Azərbaycan üzrə 27 portaj proqramını işləyən mütəxəssis var, amma bu çox azdır. Mən inanıram ki, cənab Mark bizə vasitə ayıracaq ki, bəzi rayonlarda da bu təlimləri keçək, bəzi rayonlarda da mütəxəssislər hazırlayaq. Çünki 18.300 uşaq məhz körpələrdir. Çox heyslər olsun ki, bu uşaqlar artır, amma artdıqca da biz də onlarla işləməliyik. Neyi? Öz uşaqlarımızdır. Çox sağ olun bir də və mən inanıram ki, Sosial Müdafiə Nazirliyi də bu işə qoşulacaq. Çünki bu əlilliyi olan uşaqlar məhz Sosial Müdafiə Nazirliyə baxır. Mən inanıram ki, Təhsil Nazirliyi bu bizim işimizi yarımçıq qoymayacaq. Mən inanıram ki, Səhiyyə Nazirliyi, yenə də deyirəm, bu Azərbaycandır, bizim uşaqlarımızdır və bunlara biz dəstək olmalıyıq. Çox sağ olun.